Are you ready? Yes. Onu yani sen. Tamam tamam bir yere gidelim. Yakıştım. Söyle et. Salam Ayaz. Aleyküm eselam. Ayaz'ı tanıyanlar tanıyır, tanımayanlar da bilsin ki hal-hazırda trendi partladan müğənnilərimizdən de. Necə sən? Mən əla gəlmişəm Şazam 10-0 udmağa. İnanmıram. Uduzdu 10-0. Şərtlərimizi bilirsən, baxmışsan inşallah. Bilirəm, baxmışam. Odur ki, Azərbaycan, Türk, Rus yoxsa digər dillərdən birində. Start özümüzlə biri Azərbaycan olsun. Azərbaycan dilində mahnı. Stop. Mahnının adı Fabriyat. Miri Yusif, Zülfiyyə Xanbabayeva, iki doğma insan, MC Murad yazılır. Bəli. Dilim örgəşib, özümüz dostlarla oynayırıq, biz 50 nəfər oynayırıq. Ona görə stop koymuşum dedi, hər dəfə özümüz stop deyik. Hə, stopu gələn dəfə xahiş edirəm, özümüz oynayanda eləməyim. Qaydalar. Hal-hazırda Ayaz Şazamı 1-0 udur. Təbrik edirəm Ayaz, bu böyük bir uğurdur. Və buyurun, ikinci malımızı seçirik. O da olsun Azərbaycan, bir 5-ə çatımız sonra keçərəm. İkinci malımız Azərbaycan dilində. Aygün Kazımova, Badə nə badə. Vaqif Kərayzadə. Şazam hələ də fikirləşir və Norling out yazdı. Şazam tapmadı. Amma cıxalçılıq edirsiniz lan. O yəni Azərbaycan dilində seçməkdə neyib yox. Dəyişir, olsun indi xarik. Ürəyin nə dildə istəyir bizim verişlə, biz qonaq ısınmıraq. Sərbəst, azaddır. Bir dənə digər yoxlayaq. Digər. Antonio Banderas, Desperado'yu. Ha, Despacito. Tamam. Bəli. Şazam artık onu tapıb da ekrana çekilim getirip de klipini de gösterir bize. Eybi o. Halal xoşu. Karizma. Sen bir deyim üstünlüğü var ki Azərbaycan mahnılarından Şazamı udarsan. Ha, udaram. Prosta gitara gelen kimi ağlıma da Desperado düşür. Antonio Banderas gelir ağlıma da. Ama evvelce birinci üç hərfini düz tapmış. Ne, hatta dört hərfini düz tapmış. Peki mənə sayaq bunu. Ya. Şazam. 2-1 udursan olsun. Bir dənə Azərbaycan eləyək. Hə, bir dənə Azərbaycan eləyək. Şazamı çox qabağa buraxmayım. Xayyam, Rüya, Sən ehtiyacın var. Murad Arif bəstəsi. Şazam. Ya, bura elədim bizim. Şazam alın tapana günü bəstəkarına kimi verir. 3-1 də yani. 3-1. İndi bir dənə də eləyək Türk. Türkler de öyle yakışı değil ama. Bana gelsin ve topu tarıp süsür. Hey bir yok. Nilüfer caddelerde rüzgar. Caddelerde rüzgar. 4-1. Aklımda aşk demiştim değil mi? 4-1. Dari nöbeti kategoriyamız gelsin. Diğer olsun. Şazama da adaletsizliği olmasın. Shakira, Beyoncé, Beautiful Liar. Bağlayaq qardaş bu verişi ta. Gel otur Şazamın yerində işlə də ta. Yo, yaxşıyam sizin. O bir dənə Despo necə axıran gətirə bilmədim Despo. Bir dənə orada bəli biraz balaca problemimiz oldu və hesabımız 5-1 digərlə davam edir. I like girls. Oxuyanı bilmirəm. Amma I like girls. Bilərdin. Mahnının adını deyirəm də. I like girls. Yaxşı. Şazamdan tez sayı. Oxuyanı kimdir bu? Çox maraqlı. Deməyəcəm. Ha? Verilişdə baxalım. Kulio. Kulio. I like girls. Uşaqlığımızın var. Molyettilən vaxtı. Kulio 1971-ci ildə Kaliforniya ştatında aradan olubdur. Hə. Yaxşı. Neçə oldu? Şot. Hesab. Başım qarışdı. 6-1 oldu. Mən nə deyim ki tapa bilməyəm. 6-1 oldu. Ev yox. Nə istəyirsən? Azərbaycan eləyək. Ruslar da var. Yox, niyə tapa bilməmək üçün? Sən Şazamı udmağa gəlmişsən. Mən udmağına şübhə yoxdur. Sən rekordumu vur ki, səndən sonra gələnlər həmin şeyi yığa bilməsin. Onu da eləyə bilməyəcəklər. Ver Azərbaycan. Natavan Həbibi, sevgi bizi yola verdi. Ya, prosto mənə maraqlıdır. Qoy bir dənə Şazam görüm, nə fikirləşir. Hə, yox, tapdı, ay Allah, çox şükür. Şazam sevgi bizi yola verdi. 7-1-di artıq. 7-1 Ayaz, mən səndən performans gözləyirəm, heç kim sənə rekordu sındıra bilməsin. Türk olsun bir dənə. Sərdar Ortac, məsafə. Yüreğində yaya. Ah, doğru çatdı.
Şazamın böyle abla Melian olmamıştı. Ya mənim maraqlıdır, izleyiciler arasında səmi keçen var. Yoxsa yox, ama səmimi yazın kommenta, xayiş edirəm. Məncə yoxdur. İyi vardı. Digər olsun. Yo, mən belə 8-1 nədə ayıb deyə Şazam utansın. Ya, ya, ayıb zat deyil, yaxşıdır. Daft Punk seyiliyor. Evet, xarik. Şöp, bir de özümün prosta maraqlıdır, mahnını bilirəm. Şazam, 8-2, yox. Farel, yox, yox. Grenade oxuyan diye, oxuyan. Mark Ronson ve Bruno Mars. Hə, Bruno Mars. Uptown Funk. Hə, hə, pisir, pisir. Sen deyin özünün ya. Şazam halal hoşlu olsun. Şazamı uda bilmədi bu mahnıda. Neyse, bu mahnıda. Ve növbəti... O mahnımızın onu da səsləndi. Deyirəm ki, o mahnımızın onu da səsləndi. Yaxşı. Yaxşı. Getdik. Ayaz, udumusan Şazamı. Yəni 8-2 3-cü verişdi. Hələ ki rekord nəticədir. Bunun əslində mahnını bilirdim. Prosto oxuyan Bruno Mars'ın adı yazmaq. Yox, qardaş, bizə mahnı lazımdır. Eybi yox. Deməyin lazımdır, səsləndirməyə. Hə. Kateqoriya nə? Digər olsun ki, Şazam biraz mənə çatsın da. Şazam çatmağı getdi, veriliş qutarıb. Prosto özümüz üçün tapırıq. Oh. Urustu bu? Digər. Bilmədim, yox. Tanış gəlmədi. Papa B'ye. Hiç tanımadım. Yalandan indi deyənlərim yox. Bilirdim yadımdan. Sən de bilmədin, tamam. Bilmədim. Hə, sən bilirdin. Eybi yox, bu, yani, bu niyə elədin ki? Gül kimi Şazamı udmuşdun da. Yenə durduram, ne olsun? Yenə durdursan. 10 olmaq istəyirəm, mən 2 dənə mahnı. Hə, 10 olmaq istəyirsən. Onda gəlin kateqoriyanı biz seçək. Hə, seç. Sizin şansınız biraz azalsın. Biz ki Şazama balet edirik. Deyil mi? Deyil mi Torbuk? Bəli, elədir. Türkçe oradan zəhmət olmuşsa bir dənə mahnı qoy. Orada şey var ya, o Burak Özçivit'in plan mahnısı, onu qoy tapa bilməsi. Aa, bilirsin, bu da axtarır. Çok güzel. Çok ya Şazam tapıb qaldı. Tapıb, ha, halal olsun. Şazam tapıb. Bu yaxşı aranjmanda deyə çox yerdə bilirdim keyfiyyətsiz. Yox, bizim Siviyen hər şey çox yaxşı aranjmanda olur. Yəni buradan Siviyen kollektivinə bir də atəşini salamaq. Bəli, sevirik Siviyen. Növbəti Rusça. Rusça qoy, heç Rusça mahnı deməyib. Müasir yoxsa köhnələrdən. Gönlüm usta. Eylemə, nisqati suma, Timothy. Yox, bilmiyorum. Ne, yalan. Rusça mahalları bol olur. Maynezi de bol olsun özellikle şey. Mot kapkan. Olmaz ki kardeş. Kamile skrit. Mısta bu. Bir dakika Şazam fikirler. Şazam motun kapkan mahalısını tapa bilmedi. Sen yani ben Rus'la azdırmak, saçtırmak mümkün de öyle. Orada azır bir zamanısı kalır kardeşim. Tarda hep nazar o zamanlar. Türk, Türk kalıp. Serpa Perenler rengarenk. Şov, şov, bu süratle de... Yani keçdin sen Şazamı, artık bu verişi bağlayırıq. Slam da bir milyonerden iyiydi. Orada xahiş eyrəm ilk ki, montajda bir tane şey koy, Ayzam. Şazamın təzə versiyası Ayzam. Ayazın adına açırıq bugündən veriş. Belki sen Şazamı işe götür hələ. Yaxşı olur. Sevirəm bu verilişi. Belə Ayaz, daha bir verilişimizin sonuna gəldik. Xoşbəxt sən mi bizim verilişdə olduğuna göre? Çox, çox. Çox sağ ol ki gəldin, qardaş. Mən təşəkkür edirəm. Maraqlı edirəm səndən veriliş. İnanmıram ki, sənin rekordunu təzələyən olan. Neçə oldu? 8-2 oldu da yəni. 2-3 dənə buraxdım. Bu artırma dəqiqələri sayılmır. Əsas 10 dənə mahnı hesablanır. Onda 8-2. 8-2. Gözləyirik. Gəlin Ayazın rekordunu vura bilirsən. Yenili. Vurun. Mən bura gələndə dostlarım hamısı dedi ki, udussan ya qayıtma elə qal Siviyənlə yaşa orada. Çünki hamısında 10-0 udurdu. Amma bu dəfə 10-0 olmadı. Bura original yeri. O da desp orada nəsə bir dənə şey. Hə, desp. Yaxşı. 8.5, 1.5 olsun. Yana deyəsək. Montajda xahiş edirəm orada hesabı dəyişin. Belə, Ayaz çox sağ ol ki gəldin. Mən təşəkkür edirəm. Şad olduq səni görməyə. Kariyerana da uğurlar. Çox sağ olun. Çox sağ ol. Sağ olun. Siz de sağ olun. Kanala abone olmayı unutmayın. Belə. Videonu like edin. Şayzam.